Avropa Ligasının maçında 2-2 bir hesabı ile qalib gələn Qarabağ Azərbaycan Şempionatının ikinci turunda Turantovuzu qəbul edib. Köylən atların üstünlüyü ilə keçən görüşdə ilk gol yarım saatin tamamında vurulub. Ağdam təmsilçisinin yeni transferi Juninho fərqlənib. 1-0. İlk hissə bu hesabla yekunlaşıb. Fasilədən sonra da təzyiqi davam etdirən Qarabağ 66-cı dəqiqədə ikinci golu vurub. Bu dəfə Abdullah Zubir hədəfi dəqiq nişan alıb. Çox keçmədən Adama Diakabi qonaqları 3-cü dəfə maçı mərkəzdən başlamağa məcbur edib. Qalan vaxtda da təşəbbüsü əldən verməyən köhlən atlar 3-0 hesablı qələbə qazanıblar. Qeyd edək ki, baş məşqçi Qurban Qurbanovun futbolçuları avqustun 17-si Avropa Liqasında növbəti oyuna çıxacaqlar. Azərbaycan çempionu 3-cü təsdifat mərhələsinin cavab görüşündə Finlandiyanın Hik kollektivinin qonağı olacaq.